var. Sizi görəndə avtomatik olaraq verdikləri suallar var. Uşaq pulu sualı var. Yenə avtomatik bu suallar ard-arda gəlməkdədir. Niyə bunu bu məsələ həll olunmur? Maaşlardan danışın deyirlər, veteranların pulundan və s. Bunlar çox böyük mövzulardır. Amma mən toparlayıcı bir demək cavab istəyəcəm sizdən ki, yəni sosial müavinətlərlə bağlı, insanlarımızın sosial durumu ilə bağlı, yəni bu heyət gedənə qədər nəsə bir yenili bir qərar ola bilərmi? Hansısa bir müzakirələr ola bilərmi? Artım var. Bəli, bu məsələlərdə pensiyalarda, əmək haqlarında artım olmalıdır, büdcəyə yenidən baxılanda, məsələyə baxılmalıdır. Biz dünən elə Milli Məclisin iclasında mən çox vacib məsələlərdən birinə toxundum. Baxın, deyək ki, bir çox insanlara yaşadığı müddətdə müxtəlif bürokratik demək, məhdudiyyətlərlə müavinətlər verilmir. Yaşayanda verilmir. Maraqlıdır ki, vəfat eləyəndən sonra da xeyli insan kateqoriyasına dəfn pulu da verilmir. Dur. Mən qaldırdım ki, Azərbaycan vətəndaşıdırsa, bu dünyasını dəyişibsə, bunun yaxınına deyək, 500 manat nəzərdə tutulur və əmək pensiyaçıları üçün də pensiyanın minimum həddinin 3 miski qədərində vəsait haradasa 800 manata yaxın vəsait nəzərdə tutulur. Dəfn. O da demək işsizsənsə, heç yerdə qeydiyyatın yoxdursa, ölmüsənsə, sən artıq yaxınların o vəsaiti ala bilməz. Dünən onu təşrif elədi ki, bu istisnası olaraq bütün Azərbaycan vətəndaşları üçün heç olmasa yaşayanda vermədiyimiz müavinədir. Bəzən orada heç olmasa vəfat eləyəndə ailəsinə kömək üçün vermək lazımdır. Yəni, bunlar əslində sadə məsələlərdir. Bu sadə məsələləri mürəkkəbləşdirəndə, baxın, bu boyda qlobal bir böyük qələbə qazanmış, böyük işlər görmüş bir cəmiyyətin hansısa bir mexanizmində bir məhdudiyyətlər olanda, hansısa mexanizmdə biraz mürəkkəbləşmə olanda biz çox əziyyət çəkirik. Yəni, bunlar hamısı sadəlik həll olunan məsələ. Uşaq pulu məsələsi sovet terminidir, sosialist terminidir. Belə bir termin yoxdur. Uşaqlar üçün verilən müavinət növləri var. Bu növlər tutaq ki, bəli, bu müxtəlif deyək, adlar altında, 20-30 ad altında uşaqlara bu müavinət verilir. Bunu genişləndirmək lazımdır. Digər kateqoriyadan olan uşaqlara bunu vermək lazımdır. Bu daha çox əsas da nəyi nəzərdə tutmalısan? Onu tutmalısan ki, imkanı olmayan, işsizlik, maaşı aşağı olan ailələrin, uşaqlarına bu dəstək verilməlidir. Ya sən deyək ki, zəngin bir adamın uşağına da büdcədən ayrı bu vəsaiti verəsənsə, çünki konkret nə qədər vergi ödəyir, oradan bilinir də insan. Maaşı, 10 min maaş alır, xarici şirkətdə işləyir. Buna bu uşağı vermək zəruri deyil də. Yəni, dövlət inkişaf eləyərsə bunu olur. Olmaz bu, o məsələdə. Bu, Azərbaycanın vətəndaşıdır və gələcək bizim əsgərimiz üçün bir unifikasiya olsun. Mən onun unifikasiya olunmuşun tərəfdən. Onu ərəblər eləyiblər. Məsələn, orada əhali sayı, gəlir sayı. Üzr istəyirəm, bunun davamı var da. Hamıya bir verilir, o maddi vəziyyəti aşağı olanlara əlavələr. Mən əbəyəm, onun da bir açıq bir əsaslandırması nədir də? İndi büdcənin böyük əksəriyyət vəsaiti hara yönəlir? Qarabağın bərpasına, məcburi köçündən köçürməsinə. İndi biz sadə baxırıq da, indi gedəndə ora bir də görürsən körpüləri, dəmir yolunu, nə salınan qəsəbələri, vətəndaş özü evdəyik. Uşaqlara müavinətlə bağlı yeni vergi növü imkanları... Kim evlənmir, mən baxıram, üzr istəyirəm, evlənməyənlər bilsin ki, onlar o uşaqlara vergini verməlidir. Əlbəttə. Ona görə də bir vergi növünün vergi təklif eləmək doğru deyil, amma mütləq lazımdır. Amma nə deyirəm, məsələn, görürsünüz ki, vəsait yerək yığılsın, bəlli bir şey olsun ki, onda artıq o bölgəyə xərclənən vəsaitin xeyli hissəsi digər sosial xərclərə yönəldilmək mümkün olsun deyə bunu eləyək. Və o baxımdan da mən bunu tərəfdarıyam ki, uşaq pulu müavinətinin demək, kateqoriyası artırılsın. Kateqoriya artanda uşaq pulu verilir. Bax, bu cəmiyyətdə bu sərt təsəvvür budur ki, sanki uşaq pulu verilmir. Sadəcə bu verilməlidir, tutaq ki, 80% uşağa, 100% onsuz da düşmür, 20% imkanına görə bunu düşmür. Deyək, 80% uşağa verilməlidir, bu verilir 40% uşağa. Biz qaldırmalıyıq bunu, müavinət növlərini artırmalıyıq ki... Niyə belə dolayısıyla olur, amma bir qayda olaraq uşaq pulu olsa və... Tamamilən doğrudur, mən unifikasiya olur. Onu eləmək... Yoxsa bürokratik əngəllər çıxortalığa müəyyən olunur. Mən sizə bir şey deyim, cəmiyyətin axı differensiasiyası fərqlidir. Sovet dövründə vahid bir model üzərindən
uşağa o formada baxmaq olurdu. İndi axı təbəqələşmə elə bir şəkildədir ki, sadələşmiş vergi verənlə, digər vergi verən. Fazil bəy, bax siz özünüz. Amma bizim ünvanlı sosial yardım kimi bir ağrılı yerimiz var. Çünki oradan əziyyət çəkən insanlarımız olub. Orada bəyin də dediyi kimi müəyyən demək açıq aydın korrupsiya məndədir. Korrupsiya olub orada. Məyin qədər ünvanlı sosial yardım verilir. Amma əngəllər, ünvanlı sosial yardımın verilməsinin əsas səbəbi nədir? İşsizlikdir. Demək burada hər şey dolayı yolla gəlir. İşsizlik yox. Yox, işsizlik imkanı olmayan i̇şsizlik adam. Vermirlər onlara. Bildim. İşləməyənə ünvanlı sosial yardım vermirlər. Yox, ünvanı evə gəlir səviyyəsinə baxırlar. İşsizlik də nədir? Maşının varsa, torpaq sahəm varsa filan bu meyalları nəzərə alırlar. Güya torpaq da gəlir, gətirmir, hər torpaq gəlir. Burada problem nədədir? Burada birinci növbədə Azərbaycanda əgər kapitalizm qururuqsa sahibkarlığın inkişafıdır. Sahibkarlıq üzərində imtiyazlar, insarlar götürülməsə, bu problem həll olunmayacaq. Nə qədər istəyirsən dövlət üzrə ünvanlı sosial yardım versin, iş yeri açsın, sosial iş yerləri açıblar, 300-400 manat maaş verirlər, bəzən də adları yazırlar, verirlər. Söhbət nədən gedir? Sən 300-400 manata heç kim yaşaya bilməz. Sən minimum 1500 manat maaş verir. 1500 manat maaşı da dövlətin bu büdcə ilə vermə imkanı yox. Hamıya vermə imkanı. Demək nədir? Sahibkar bunu verə bilər də. Bir iş yeri şərait yaradırsan, bu normal istehsal eləyir, malını sata bilir, pul qazanır, işçisini dolandırır. Və indi sən bunu sahibkarlığın inkişafını tam təmin eləyə bilməyəndə, istər-istəməz yük qalır dövlətin üzərində. Dövlət də bu yükü götürməyib, heç bir dövlət götürəmir. Nə mənada? Çünki dövlət açdığı iş yeri. Büdcədən gələn vəsaitin orada bölüşdürülməsindən gəlir. Büdcədən də kimin əli vəsaitə girdisə, orada mütləq üçsini götürəcək, işə qoyacaqsa, birini götürəcək, cibinə qoyacaq. Yəni, bu mexanizm budur. Və ona görə də sahibkar amma o üçü heç vaxt onu eləmir. Məsələn, sahibkara gəlirsən, bir iş görmədir. Fərdi sektorda işləyənlərin maaş, orta maaşı bilirsiniz, dövlət büdcəsindən maaşlanlardan xeyli aşağıdır. O olmamalıdır. O uşaq puluna qayıdıram ki, o inanın ki, bir sıra sosial tədbirlər ki var, proqramlar ki var. Onların o korrupsiya tutumlu belə deyək, imkanı olması üzündən işləmir onlar. Ona görə də biz çalışsaq bu sadə olsun. Sadə, unifikasiya olsun, bu mümkün olsun. İmkanı çatmayan, ailəsinin təminatı aşağı olan elə bir uşaq diqqətdən kənarda qalmamalıdır ki, ona biz bunu vermir. Çünki uşağın sağlamlığı yerində olmayanda bu sabah ana olacaqdır, sağlam deyilsə. Bu sabah əsgər olacaq, sağlam deyilsə. Bu pul olmalıdır ki, bu müalicəyə getsin, idmana getsin. Evlənən yox. Evlənən yox. Toylar bilirsiniz, hamısı dayanıbdır. Toylar yox. Yaxşı, toyları qoyduq qırağa. Zaqslardan mən maraqlandım ki, dedi ki, ciddi bir şəkildə aşağı düşübdür. Demoqrafik qarşılıq vəziyyət. Açıq pulsuz üzücü yox. Bizim üçün də ona görə də bu sahə təkcə sosial məsələ deyil. Bu milli təhlükəsizlik məsələsidir. Bu gün demoqrafik məsələ. O cümlədən Azərbaycan cəmiyyəti üçün bir nömrəli məsələdir. Tamamilə doğru.